Bismillah və elhamdülillah və səlatu və salamü alə rasulillah amma ba'd. Əziz qardaşlarım, sizlərin hamınız Şuşa şəhərinin işğaldan azad olunması münasibəti ilə təbrik edirəm. Qayıdışı mübarək olsun, gözümüz aydın olsun və aləmlərin Rəbbi Allah'a sonsuz həmdsənalar olsun. Və artıq bir aydan artıq bir müddət tükəyir, demək olar, hər gün vaxtaşırıb Bu cür xoş və sevindirici xəbərlər eşidirik. Bu xəbərlər bizi sevinclə qarq edir. Və burada bir məsələni qeyd etmək istəyirəm, xatırlatmaq yönündən, çünki xatırlatmaq möminlərə fayda verir. O məsələ də müsəlmanın bu cür sevincli xəbərləri və Allahdan ona inən neməti nəcür qarşılamaası ilə əlaqəli bir məsələdir. Ola bilsin bəziləri bunu təəccüblə qarşılayar ki, yəni bunun da mı yönü, yöntəmi var bizim dinimizdə? Bəli, belədir. Çünki İslam dini elə bir dindi ki, insanın bütün həyatını, onun həm kədərli, həm sevincli günlərini, o doğulandan vəfat edənəcən onun bütün həyatını özündə ehtiva edən bir dindi. Yəni insan doğulandan vəfat edənəcən ə e, istər həm kədərli günlərində, həm xoş günlərində e, necə yaşamalıdır və bu günləri necə qarşılamalıdır, bunu bizə e, öyrədən bir dindir. Çünki bəzi hallarda müşahidə edirik, həmçinin eşidirik, xəbərlər gəlib çatır ki, e, yəni bəzi hallarda bu cür e, sevinçdolu xəbərləri e, səs küy ilə yəni qışqırmaqla, alqışlarla və sair bu kimi şeylərlə qarşılanır. Lakin nemət bu cür qarşılanmalı deyil. Nemət ilk növbədə soyuq qanlılıqla, qarşılanmalıdır və Allah'a həmid və sənə ilə qarşılanmalıdır. Peyğəmbər sallallahu alayhi və sallamın peyğəmbərimizin bizə öyrətdiyi budur. Biz Peyğəmbərimizin həyatına baxdıqda ondan bunu görürük və bunu öyrənirik. Məsələn, Peyğəmbər sallallahu alayhi və sallam xoş bir xəbər eşitdikdə və ya onu sevindirəcək e, bir xəbərlə Allahın neməti ilə qarşılaşdıqda Rəbbinə həmd edərək deyərdi ki, "Elhamdülillahi ləzi bi ni'mətihi tətmu's-salihat." Yəni Xeyr işlərin, salih əməllərin öz neməti ilə tamamlandığı Allah'a həm təşəkkür alar olsun. Həmçinin peyğəmbərimizin adətindəndir, sünnətindəndir ki, neməti şükür səcdəsi ilə qarşılamaq. Yəni qul bəndə xoş bir xəbər eşitdikdə Rəbbinin neməti ilə onu sevinclə qərq edən neməti ilə qarşılaşdıqda Rəbbinin önündə, eee, yerə qatanar, səcdəyə qatanar və Rəbbi önündə öz şükranlığını bir qul kimi bu cür ifadə edər. Bu peyğəmbər sallallahu əleyhi və səlləmə sünnətidir. Eee, o və onun əshabı neməti bu cür qarşılayırdılar və bizim üçün örnəy olanlar da məhz onlardır bəqərə bizdə neməti bucür qarşılaq ki bu nemət bizim üçün həm qaloça olsun, həm də xeyirli və bərəkətli olsun. Yenə də hamnısı bu gözəl, eee, xoş xəbər münasibəti ilə e, təbrik edirəm və dua edirəm ki Allah azza və cəllə bizim e, döyüşən qardaşlarımıza, övladlarımıza güc, qüvvət bəxş etsin və bizi tezliklə böyük zəfərin müjdəsi ilə sevindirsin.